Bir çox sahələrdə zirehli şüşələrdən istifadə olunur. Bəlkə də çoxlarımız buna heç əhəmiyyət də vermirik. Çünki bu tipli şüşələr görünüşcə adi şüşədən demək olar ki, heç nə ilə fərqlənmir. Lakin zirehli şüşənin əsas özəlliyi qalınlığı ilə yanaşı güclü zərbələrə davamlı olmasıdır. Əvvəllər bu vasitə daha çox hərbi və digər güc strukturları tərəfindən istifadə olunurdusa, sonradan qoruyucu şüşələrdən xüsusi əhəmiyyətli şəxslərin avtomobillərində də tətbiq olunmağa başlandı. Məlumat üçün deyək ki, təyyarə və qırıcıların, o cümlədən elektrik və sürət qatarlarının kabinələrində də zirehli şüşələrdən istifadə olunur. Bundan əlavə bank sektoru, qızıl mağazaları, tikinti və bəzi sahibkarlıq obyektlərində də bu tipli şüşələrdən istifadə olunur. El arasında bu tip şüşələrə güllə keçirməz də deyirlər. Güllə keçirməz şüşələr 4 növdə istisala başlanılıb. Bunlardan avtomat Kalaşnikov, avtomat Kalaşnikov 7.62 kalibr, 74 marka 5.45 kalibr, tapanca TT 5.45 kalibr, makar 9 milim qalınlığında kalibrla özünü göstərir. Sadəcə olaraq bu həm hər bir silahın gücünə və üstünün cəhətinə görə şüşə kombinasiyaları fərqli şəkildə istisal olunur. Güllə keçirməz şüşənin hazırlanması həm laboratoriya, həm də fabrik şəraitində həyata keçirilir. Şüşəni zərbəyə davamlı edən isə onun qalınlığıdır. Dünya təcrübəsində zirehli şüşələr polikarbonatlı və polikarbonatsız istehsal olunur. Polikarbonat sərt və şəffaf olan plastik materialdır. Texnologlar davamlılığı artırmaq üçün hər şüşə qatı arasına polikarbonat qatı çəkirlər. Bu lentin məqsədi güllənin şüşəyə dəyərkən yaratdığı enerjini soyutmaq və onun sonuncu şüşə qatını deşə bilməməsini təmin etməkdir. Bundan əlavə polikarbonatlı zirehli şüşənin çəkisi də az olur. Şüşənin hansı qalınlıqda olduğunu bizim texnologlar müəyyənləşdirir. Ta ki, biz 10-luq, 8-lik, 6-lıq şüşədən istifadə edirik. Onu bizim sadəcə texnologlar müəyyənləşdirir. Şüşədə bizə ona köməklə həm şüşədir, həm də ki, film. Dediyim kimi, müəyyən qalınlıqda filmdir. Biz onları xüsusi qalınlıqda veririk. O da ki, bayaq dediyim kimi, mərminin və avtomat Kalaşnikovun 7.62 mərmisi ilə əlbəttə ki, tapanca TT 9 mm mərmisi eyni deyil. Biz ona görə müəyyənləşdirib qalınlığı şüşə təyin edirik. Polikarbonatsız zirehli şüşələr isə daha çox hava və dəniz nəqliyyatı vasitələrində istifadə olunur. Onun çəkisi polikarbonat qatı çəkilən şüşələrin çəkisindən daha ağır olur. Son zamanlar bu şüşələr turizm sahəsinə də ayaq açıb. Məsələn, ötən il Çində istifadəyə verilən körpünün hazırlanmasında zirehli şüşədən istifadə olunub ki, bu da görənləri heyran edir.